Salam, keçdiyi həyat yolu örnək olan, Azərbaycanda idmanın inkişafına böyük töhfələr vermiş beynəlxalq dərəcəli hakim, əməkdar elm xadimi Professor Ağacan Abıyev bugün verilişimizin qonağıdır. Ağacan bəyim, xoş gəlmişsiniz, necəsiniz? Sağ olun, çox sağ olun. Ağacan bəyim, neftçi ailəsində dünyaya göz açmışsınız, mədən işçisi olan atanız sizi hansı sahədə görmək istəyirdi? Düz deyirsiniz, mənim atam mədəndə işləməyə başlayıb. 30 ildən çox mədəndə işləyib. Sonra o vaxt orden də almışdı, Lenin ordeni almışdı. Amma məni də istəyirdi ki, mən də məktəbi qurtarandan sonra mən də neftçi olum. Amma mən deyəsən neftçi olmaq istəmədim. Mən idmançı olmaq istədim. Çünki mənim böyük qardaşım Eyvaz Əli boksa gedirdi, məni də apardı boksa. Mən də boksdan çox sevdim boksu, əlidən də çox sevdim. Ağacan müəllim, uşaqlıqdan özünüzü xatirələrinizə qeyd edirsiniz ki, çempion görmək istəyirmisiniz. Bəs niyə Ağacan müəllim özünü çempion görmək istədiyi halda fərqli sahəyə yönəldi, fərqli peşə seçdi? Atam neftçi idi, o da istəyirdi, mən neftçi olam. Mən də məktəbi qutardım, yaxşı qutarmışdım, 4-dən 5-nə qutarmışdım. Və mən 55-ci ildə Azərbaycan Neft Kimya İnstitutuna qəbul oldum və Neft Mədən Fakültəsində. Bir 6-7 aydı oxuyurdum, normal oxuyurdum. Moskvada bir yarış oldu 55-ci ildə, 56-cı ildə. Və mən Moskvaya getmək istəyirdim mütləq həmin yarışa. Və belə oldu ki, mən də Moskvaya getdim və Moskvadakı yarışda gənclər arasında birinci yer götürdüm, medal aldım. Jurnallarda, qəzetlərdə yazdılar, təriflədilər. Mən deyəm, elə idman gözəl şeydir. Elə mən deyəsən, idman üstünə gedəcəyim. Və mən Moskvadan qaydandan sonra artıq neft kimiyyə üstünə getmədim. Çünki mən əvvəlcə neft kimiyyə üstünə girmişdim, Neft Mədən Fakültəsinə. Ondan sonra 55-ci ildən. 56-cı ildə isə mən bədən tərbiyyəsinin üstünə qabul oldum və 60-cı ildə oranı bitirdim. Bəs Ağacan müəllim, ailədə münasibət necə oldu? Etiraz elədilər sizin seçiminizə? Bilirsiniz, deyim, ailədə belədir ki, atam biraz narazı idi ki, niyə mən neftçiyəm, sən də neftçi balasın, gedib mühəndis olacaqdın, niyə oran atdın? Atama dedim ki, mən idmançı olacaqam, Azərbaycan çempion olacaqam. Bütün ölkədə mənə pərəstiş eləyəcəklər idmanıma. Elə də oldu. Yadımdadır, 1957-ci ildə Zaqafqaziya Respublikasının və Moldaviya Respublikasının çempionatı oldu, Spartakiadası oldu. O Spartakiada mənim 20 yaşım vardı, 57-ci ilə idi. Həmin Spartakiada mən 1-ci yıl götürdüm. Və həmin Spartakiada mən SSR İdman Ustası adını qazandım. Və atama dedim ki, gördünüz, mən indi çempionam. Qazetdə şəkilimiz adını vurmuşdular, yazmışdılar, tərifləyirdilər qazetdə. Atamı göstərim, görürsən, idman yaxşı idi, idman gözəl şeydi. Və atam mənə razı oldu. Ağacan müəllim, özünüz də qeyd elədiniz ki, 20 yaşınızda SSR-i idman ustası adına layiq görürdünüz. Əlbəttə ki, bu yaşda bir gənc üçün belə bir nailiyyət əldə etmək böyük nəticə idi. Sonrakı kariyeranıza bu uğur necə təsir göstərdi? Sözsüz ki, mən SSR-i idman ustası olandan sonra yarışlarda çox arxayın olmurdum. Yarışlara hazırlaşırdıq, təlimləş toplantılarda aktiv iştirak edirdik. Allah rəhmət eləsin, bizim baş məşqçimiz, əməkdar idman ustası o vaxtı Abbas Ağalarov idi. O bizə elə həmcə başı salırdı ki, siz udun, qalib gəlin, həm ailəniz sevinsin, həm Azərbaycanımız sevinsin. Doğrudan da bu elədir. Sən idmanda uğurları nə təkcə ailə yox, Azərbaycan Respublikasının, Azərbaycan xalqını sevindirirsən ki, bizim belə çempionlarımız var. Ona görə mən isə bilirəm ki, idmana gedməyimi mən özümü səhv saymıram. Mən səhv saymıram ki, bu həyat yolu idi. Mən demək ki, əvvəlcə idmançı olmalıydım. Ondan sonra bu elmə həvəsim ki, biraz böyücə sözün üzrə elmə deyəndə məktəbdə ki, yaxşı oxuyurdum, darıxmışdım elm üçün. Biraz darıxmışdım. Ona görə mən 60-cı ildə bədən tərbiyyəsini bitirdikdən sonra 61-ci ildə qardaşım Moskva Dövlət Universitetində oxuyurdu, atom fizikası üzrə. Profesordur, doktordur, indi mənim qardaşım Əsgər Əli Əbiyev. Dedim ki, Əsgər, mən də fizik olmaq istəyirəm. Dedim, necə, mən fizikam da, sən bir evdən iki dənə fizikinə əladındır. Sən ged mühəndis ol.
Dedim oldu. Ben de ona göre politeknikin üstüne avtomatik ve hesaplayıcı teknika birinci defa açılmıştı. Bizde de avtomatik fakültesi yok idi. Həmin avtomatik fakültesine kabul olduğum kayda vardı istediği zamandaki. Ali məktəbde 3 il 4 almayan tələbə özdeki ictimai işlerde de yaxşı işleyen tələbə, özünü yaxşı aparan tələbələr Lenin təqaüdü alırlar. Elə belə oldu ki, mən hələ idmanla məşğul olan həm də əlaçı oxuyurdum. Amma idmanın əlaçı olmağa böyük yolu var. O doğrudan da məndən asılı deyil, təbiətin qanunlarıdır. Demek ki, idmana gedən istəsə oxumaq daha yaxşı oxuya bilər. Çünki insanın funksiyası, insanın fiziyoloji sistemi idmanla məşğul olanda daha yaxşı olur. Çünki sən enerjini itirirsən, o enerji sənin orqanizmində xaosu yox eləyir. Orqanizmində xaos yoxdursa, demək ki, tələbə müəllimin verdiyi bütün bilikləri, elmləri dəqiq qəbul edir. Və bu isə demək ki, təhsildə uğurların əsasıdır. Mən getdim aspirantura Moskvaya. Moskvada aspirantura avtomatik üzrə qəbul oldum. 3 ildən də tez, 2 il yarımı müdafiə edib Elmər namizədi adını aldım. Bir neçə sahəni çox mükəmməl şəkildə bir arada aparmağı bacarmısınız. Universitet təhsili bu arada uğurlar idmanda əldə edirsiniz və siz həm də gözəl rəsimlər çəkirsiniz. Ağaca müəllim, ümumiyyətlə bu həvəs neçənci ildən başladı? Duvar qəzeti deyirlərdi o vaxt məktəblərdə. O duvar qəzeti buraxırdı, mən 4-5-ci siniflərdə oxuyurdum. Və həmin qəzeti buraxarkən, o qəzeti yaradarkən şəkillər də çəkirdik. Elə orada yavaş-yavaş karandaşla, rəngli karandaşla şəkillər çəkirdim. Xüsusən mənim ən xoşum gəldiyim şəkil nə idi? Təbiət şəkilləri. Gözəl təbiət şəkilləri. Mənə çox vaxt deyiblər ki, nəsə belə təbiət şəkilləri, dedim, bir sünəcə deyil. Biz yaşayırdıq Suraxanıda neft mədənləri olan yerdə, hər tərəfdə neft mədənləridir, asfaltdir, 2-3 dənə ağac kimsə həyətində varsa o da yoxdur, göyərtili yoxdur. Biz rayona gedirik, rayona uşaqları qonağa gedəndə gördüm, hər yan meşədir, göyərtilidir, gözəldir, çay. Uşaqlar çayda çimirlər, sonra bu meşədə belə gözəl meyvələr, ağaclar və meyvələr. Və onlar təbiətdir. Təbiətin bizə bəxş elədiyi hadisədir. Mən çox xoşum gəlirdi. İdədim, yaxşı, indi bu iş olmasa, gəl belə danışaq. Bu, mən də orada ağacları gətirib Bakıda əkə bilmərəm. O isə orada gördüklərimi çəkim gətirim. Karandaşla çəkirdim, sonra gətirib edir rəngli karandaşla. Yaşıl rəng lazımdır, göy rəng lazımdır, göyə gedirək. Yaşıl bürüs, yaşılımız. Mən elə rayonda gördüyüm, kənddə gördüyüm. Mən Xaçmaz rayonuna gedirdim, Yergüz kəndində gedirdik, dostlarımız vardı, qonşularımız vardı. Biz oraya gedirdik, o dostlarımız vardı. Bax, orada kənddə gördüyüm gözəl çay, orada çay vardı. Sonra bu göyədə ağacalar, göm-göy hər yan, güllər, ağacalar. Onu mən şəkilini çəkib, baxırdım, yadıma salırdım. Ha, bir də ki, onu qəbul edirsən, gözlə ki, qəbul edirsən, halın düzəlir. Belə rahatlaşırsan, hesab edirəm ki, necə musiqiyə ki, biz qulaq asıb rahatlaşırıq, ləzzət verir bizə. Şəkilə də baxanda elə görürsən ki, həmin rahatlığı alırsan. İndi mən gedib bu dizidir, alim olandan sonra bilmişəm ki, bunlar ikisi də bir bərabərdir. Rəsim əsəri, musiqi əsərləri, hamısı rənglərdir. Rənglər isə tezliklərdir, tezliklər isə musiqidir. Rənglərin bu, belə deyək, impulsların rəqsi, hansı tezliklə rəqs edirsə, onlar hər hansının özünün rəngi var. Musiqinin də rəngi var, dillərdə rəng, rəsm əsərində rəngi var. Bax, o rənglər məni gətirib bu şəkilləri çəkməyə vadar elədi. Ona görə ki, mən bu şəkillərə baxanda özümü hiss edirəm ki, mən də bax, bu meşənin içində mən də oradayım, bu çayın içində mən də oradayım. Bu gözəl havada təmizdə mən də oradayım. Bu, mən səhv edirəm ki, biz muzeyə gedirik, şəkillərə baxırıq, muzeydə kimi, onu qəbul edirik. Qəbul edirik və mən səhv edirəm ki, hər zaman, harada olmağımızdan asılı olmayaraq çalışmalıyıq ki, bizim təbiətimiz belə gözəl olsun. Əgər belə gözəl təbiət olacaqsa, biz də elə gözəl olacaq. Ağca müəllim, özünüz də qeyd elədiniz ki, əslində,
Rənglər həm də insanın daxili dünyasını, təbiətini, həyata baxışını əks etdirir. Bəli. Mənə maraqlı da Ağacan müəllimin həyata baxışı hansı rəngdədir? Ümumiyyətlə, hansı rənglər sizin iç dünyanızı, mənəviyyatınızı əks etdirir? Mən sizə bunu sözlə, yaxşı ki, mən sizə çox minnətdaram ki, siz mənə kömək elədiniz. Mənim bu çəkdiyim şəkilləri gətirmişsiniz bura. Baxın bu şəkillərə. Hansı rəngi görürsünüzsə, bu rəngləri mən sevirəm. Hətta baxın, bu ortadakı şəkil görürsünüz. Qəhvəyi, sarı, bir də ki, göyümüzə göydür də, göy-göydür də. İsti rənglərdə əsasən, al-əlvan isti rənglərdə çəkirsiniz. Amma indi bir də bu şəkillərdə bir fəlsəfi moment var ki, bax, soldakı şəkil görürsünüz, dənizdir, ağaclardır, quşlardır, bu tərəfdə meşədir, dağdır, qardır, buzdur, çaydır. Amma bu ortadakı şəkildə nə yaxşı bunu qurmuşsunuz, belə ki, yan-bayan elə, bilə-bilə qoymuşsunuz. Amma ortadakı şəkilin fəlsəfi mənası var. Odur ki, ay insanlar, ay cəmaat, təbiəti körləməyin. Siz əlin təbiəti körləyəcəksiniz ki, solda və sağda olan şəkillərdə olan təbiəti çevirəcəksiniz, bu ortada olan təbiətə. Olacaq səhra, qurumuş ağac, qum, torpaq. Siz heç təbiət, bu da burada təbiətdən nə var ki? Heç təbiətdən içində qalmayın. Bu təbiət, məhv olmuş təbiətdir bu. Bax, elə bil, bunu bilə-bilə eləmədim, özümün elə bilə çıxdı belə. Bax, görürsün, ortadakı şəkil, soldakı, sağdakı şəkillərin ölümcül halıdır. Bax, ona görə insanlar bu şəkilə baxanda desinlər ki, hər nə eləyirsə eləyin, hər nə eləyirsə eləyin, yer kürəsini, torpağımızı ortadakı şəkil gününə salmayın. Səhradır, səhradır, ağac da quruyub, ağac da quruyub, hər yəni bir qram, bir su da yoxdur, bir göl də. Bax, birinci və üçüncü şəkillərdən bunu müqayisə edəndə görürsən ki, bəli, burada həyat var, burada inkişaf var, burada həyat var. Burada isə hər şey qutarıb. Ağacan müəllim, onda qeyd eləyə bilərik ki, Ağacan müəllimin çəkdiyi rəsimlərdə əsas missiyası təbiətə sevgi, təbiəti qorumaq və bir vətəndaş kimi təbiətin dəyərini bildirmək. Yəni, bir mesaj çatdırırsınız əslində gənclərə, uşaqlara, ümumiyyətlə dünyaya. Çox sağ olun. Mən hesab edirəm ki, siz dediniz bunu. Siz ki, əgər bütün insanlar siz deyən kimi qəbul edirlərsə, onda dünya xoşbaxt olacaq. Çünki onlar dünyanın bugünə düşməsini, ortadakı şəkildə düşməsini icazə verməyəcəklər, qoymayacaqlar. Dünya qoy həmişə olsun, yəni birinci şəkildə kimi ya da üçüncü şəkildə kimi. Ağacan müəllim, siz Bülbülə qəsəbəsində Səttar Bəhluzadənin adını daşıyan küçədə yaşayırsınız. Bəli. Səttar müəllimi necə xatırlayırsınız? O Əmirəcəndə olurdu, mən Bülbülədə. Mən sizə deyim ki, yaşca o məndən çox yaşlı idi. Mən məktəbə gedirdim, mən uşaq idim. Amma onun rəssamlığını bütün kənd bilirdi. Əmirəcan kəndi də, Bülbülə kəndi də bilirdi. Və onun böyük hörməti vardı, çünki tanınmış Azərbaycan rəssamı idi. Və mən hesab edirəm ki, bəlkə də mənim rəssamlığımın nəsə alınıbsa, demirəm, mən böyük rəssam deyirəm, mən deyilər, həvəskar rəssamam. İdmançılar var, peşəkar idmançı, bir də həvəskar idmançı. Mən həvəskar, amma həvəskar rəssamam. Mən hesab edirəm ki, o doğrudan da böyük məktəbi idi, böyük insan idi, rəssam kimi. Və hesab edirəm ki, Azərbaycan mədəniyyətinin sıralarında onun da adı var, onun da yeri var və mən sizə bilirəm ki, bəlkə də mən rəssamlıq eləyərkən mən də ona oxşamaq istəyirdim. Çünki bizim gördüyümüz insandır, salam verdiyimiz insandır. Biz Əmirəcandan şəhərə gedəndə bu elektrik qatarı ilə gedirdik, həmsə biz ilə bir gedirdik, çox yerdə gedirdik, çox yaxşı insan idi, Allah rəhmət eləsin. Amma Ağacan müəllim, özünüz də qeyd edirsiniz ki, bəzən ona nə isə deməyə, söhbət eləməyə belə çəkinirdik. Çünki Səttar müəllim həm də çox münasibət qurmağı sevməyib, biraz da bu baxımdan hər halda çox ünsiyyətiniz olmayıb. Bilirsiniz, ünsiyyətim, mən nə qədər ki, idmançı olandan sonra, istəri idman ustası olandan sonra, məni artıq Azərbaycan tanınansı ki, mən İdmançıyam və idman ustasıyam. Onu ilə o da məni tanıdı. Mən onu rəssam kimi tanıdım, o məni idmançı kimi. Hərdən görüşəndə, səhərlər şəhərə gedəndə salamlaşırdıq, soruşurduq birbirimizdən halımızı. Ağacan müəllim, siz
6 qat Azərbaycan çempionusunuz. Bu yarışlar içərisində ən çox yadınızda qalan, ən çox xatırladığınız hansıdır? Bəli. 58, 59 ikinci oldum, 60, 61, 62, 63, 64. 6 dəfə. No, mən sizə deyim ki, Azərbaycan çempionu olmaq çətindir. Amma onu saxlamaq daha çətindir. Çünki mən hər dəfə çempionata çıxarkən çalışırdım ki, adımı saxlayım, qoruyum. Deməsinlər ki, filan kəs getdi. Amma mənim ən yaxşı yadımda qalan ən yarış, çünki bütün idmançıların arzusu idi ki, SSR idman ustası alsın. SSR idman ustası adını layiq olsun. Bunun da normativləri vardı. Və mən həmin o Zaqafqaziya çempionatında 1957-ci ildə əgər mən o çempionatda orada rəqimlərim SSR idman ustaları idi, mən birinci dərəcəli idmançı idim. Mən çempion olmaq üçün onların ikisini udmalıyam. Onların ikisini udandan sonra mən normativi yerinə yetirirdim. Çempionluğa görə yox, mən idman ustalarına, birinci dərəcəli idman ustalarına qalib gəldiyim siyahıya görə mən artıq idman ustası olurdum. Mən də orada birinci görüşümüz çox maraqlı Spartakiyada idi 57-ci ildə. Azərbaycan, Ermənistan və o yarışda bizim komanda 6-4 hesabı ilə qalib gəldi. Mən də öz rəqibim Grand Sarkisyan adlı bir SSR idman ustası vardı. Mən onunla birinci gün döyüşdə görüşdüm, mən onu nokautla qalib gəldim ona. Böyük üstünlüklə qalib gəldim, hakim 3-cü rankda döyüş saxladı. Finalda isə mən Moldavan boksuna qalib gələrək Zaqafqaziyanın çempionu oldum. Və hesab edirəm ki, bu mənim üçün 20 yaşında əldə etdiyim ən böyük uğurdu, hansı ki Zaqafqaziya çempionu olmadan başqa mən də SSR idman ustası adını aldım. Bütün idmançılar hesab edirəm ki, qarşılarında məqsədi qoyurlar, o məqsədə hamı nail olsun. Sizin elmi fəaliyyətinizin çox gözəl nəticələri var. Bunlardan biri də elektron hesablayıcı maşının kəşf olunmasıdır. Ümumiyyətlə, idman tarixində bu yenilik hansı nəticəni gətirib çıxardı? İdman yarışlarının sonrakı mərhələsinə, zərbələrin düzgün hesablamasına necə təsir göstərdi? Mən sizə deyim ki, bu elektron hesablayıcı maşını elə SSR dövrü idi. Mən SSR çempionatında istifadə elədik. Beynəlxalq Olimpiya Komitəsi bildi ki, belə bir maşın var. Bu maşınları ilk dəfə 2004-cü ildə Olimpiya oyunlarında, Afinada ilk dəfə mən də baş hakim, elə ona görə də baş hakim də mən olmuşdum ki, mənim yaratdığım, ixtira etdiyim elektron hesablayıcı cihaz Olimpiya oyunlarında istifadə olundu 2004-cü ildə. Bax, bunun da istifadə olunan sonra, ondan sonra bütün Olimpiya oyunları, bütün dünya çempionları, bizim Beynəlxalq Boks Federasiyası bizim yaratdığımız kompüteri belə deyirlər, zavoddan buraxıb, bütün yarışları ancaq, beynəlxalq yarışları ancaq kompüterdə istifadə olunur. Onsuz yarış keçmir. Artıq bu qayda belədir. Əgər dünya çempionatı, Avropa çempionatı, Olimpiya oyunları keçirilirsə, orada mütləq kompüterdən istifadə olunmalıdır, həmin kompüterlərdən istifadə edilir. Yəni, o kompüter artıq bugünləri boksu kompütersiz mümkün deyil keçirmək, icazə yoxdur. AIBA-nın icazəsi, Beynəlxalq Federasiyanın icazəsi yoxdur ki, o yarışı buraxsın, keçirsin. Ona görə həmin o dövrdən sonra, 2004-cü ildən sonra bu yana bütün Olimpiya, dünya, Avropa çempionatları, hətta ölkə çempionatları da artıq kompüterdir. Bu qədər yorucu və bu qədər zəhmət tələb edən işlərin içərisində Ağaca müəllim özünə necə vaxt ayırırdı, necə dincəlirdi? İnsan orqanizmi elə örgəşib ki, həddindən çox enerjinin olmağı ziyandır. Bizim daxili orqanlarımızda, beynimizdə gedən proseslər xaotik şəkil alınır, xaos yaranır. Bax, xaos olan yerdə, necə təbiətdə, həyatda mümkün deyil ki, bir xaos olan yerdə bir normal bir iş görəsin. Ona görə mən isə bilirəm ki, biz işləyərək, əmək sərf edərək, enerjimizin bir hissəsini itiririk. Bu isə bizim daha keyfiyyətli, həyat keyfiyyətimiz daha yaxşılaşır. Ağaca müəllim, əslində bizim həyata gözəl baxmağımıza, daha gözəl yaşamağımıza səbəb olan, rolu olan amillərdən biri də gözəl musiqidir. Bəli. Bugün də verilişimizin çox dəyərli bir qonağı var Azərbaycan musiqisinin
sevilən, seçilən ifaçılarından biri, Azərbaycan Respublikasının əməkdar artisti Rəşad İlyasov bugün verilişimizə qonaq gəlib. Xoş gəlmişsiniz Rəşad bəy. Necəsiniz? Bravo. Ağacan müəllim, bravo. Xoş gördük sizi. Bravo. Çox yaxşıyam, çox yaxşıyam. Ağacan müəllimlə biz həmişə Azərbaycan televiziyasının ekranlarında həm söhbət olmuşuq. Bu gün də sizin əməkdaşlar məni dəvət edəndə bu proqrama doğrudan da çox böyük məmnunluq hissi ilə burada iştirak edirəm. Ümumiyyətlə, idman sahəsi mənim üçün həmişə çox maraqlı olub. Uşaq yaşlarında Ağacan müəllim getdim idmana, müəyyən dərnəklərə falan, amma musiqi biraz ayırdı məni idmandan. Eyb yoxdur, onlar ikisi də bir-birinə yaxındılar. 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 Amma fərqli tərəfləri də var Ağacan müəllim. Yox, sözsüz, sözsüz. Fərqli tərəfləri sözsüz. Də var. Mən çox həsəd hissi ilə baxıram idmançılara. Fərqli momentləri çox güzücük. Çox sağlam düşüncə, sağlam həyat tərzi. İnşallah danışarıq irəliyəndə. Rəşad bəy, bu barədə ətraflı şəkildə danışacağıq. Buyurun, əyləşin. Təşəkkür edirəm sizə. Rəşad bəy, həmişə olduğu kimi bugün də öz, deyərdim ki, musiqiçi, musiqi dostunu, kanonu bəli, yenə özü ilə gətirib. Bəli. Düşündüm ki, bu verilişdə Ağacan müəllimə həsr olunmuş bir proqramsa, onun belə deyək, günüdsə, onun gecəsidirsə, Ağacan müəllimin ruhunu oxşayan çalışdığım repertuarımdan mahnıları seçim, hazırlayım. İnşallah bəyənir. Ağacan müəllim, hansı musiqilər ruhunuzu oxşuyor? Mən musiqiyə növləri ayırmıram. Musiqi mədəniyyətdir. Mədəniyyət bizə çox vacib lazım olan bir momentdir. Ona görə onu növləri ayırmaq olmaz. Mədəniyyət isə o bizə lazımdır. İnsan insanın bədəninə lazımdır, fiziologiyasına lazımdır. Mədəniyyətsiz insan yaşamaz. Fiziyolo bəsnə. Yəni mənəviyyat öz yerində. O amma... bu psixologiyasıdır. Aha. Amma fiziologiyasına da var. Çünki biz o mədəniyyətdə olan tezliklər var ha. O çastata deyirlər. Bəli, bəli. O tezliklər var. O tezliklər bizi, beynimizi də, bizim bütün hərəkətimizi də planlaşdırır. Tənzimləyir, planlaşdırır. Relsinə salır. Xatırladım, biz bu barədə səhərdə danışmışdıq. Hə, ola bilər. Relsinə onun maraqlı söhbətləri var. Bəli, çox maraqlı həm də Rəşad bəy, Ağacan müəllimin bu mövzuda, bu sahədə maraqlı yeniliklər də deyərdim var. Çünki monoqrafiya yazıb bu mövzuda və birazdan biz buna ətraflı şəkildə toxunacağıq. Düşünürəm ki, tamaşaçılarımız üçün də çox maraqlı olacaq. Yəni bu mövzunun elmi təhlili və elmlə, musiqi ilə idmanın vəhdəti necədir? Ağacan müəllim bunu ətraflı şəkildə araşdırıb. Söhbətimizin daha gözəl olması üçünsə, Rəşad, siz buradasınız, sizdən gözəl bir musiqi xahiş edəcəyik. O nəzəri biz danışırıq musiqidən, mədəniyyətdən. Amma bu günlərə əyanı praktiki olaraq göstərir ki, indi ləzzət alın. O illərin o çox sevilən bir əsəri vardı, Qara Qarayev musiqisi. Mən çox şövqlə bu mahnını ifa edirəm. Zeynəb xanımın repertuarındandır. Bilirsiniz, Qara Qarayev mahnı janrına demək olar ki, müraciət eləməyib. Sadəcə Bir Məhəlləli Koğlan filmindən bir mahnı var. Onu mən istəyirəm ki, bu kanun alətimlə, həm də səsimlə aparım sizə o illərə. 50-ci, 60-cı illərin kinolarından deyil. Kaşı kara aman, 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 aman. Aman, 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 aman. Aman, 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 aman. Yar, yar, hanım, yaman, hayaman. Sevmiş hemen seni ya. Eşkime sadık emey ya. Seni arzularım, eşkinle yanaram. Eşkinle yanaram ya. Yar, yar, seni arzularım. Senin arzuların eşkinle yanaram, eşkinle yanaram yar, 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 seni arzularam. Çıktım hündür divara, baktım sen gelen yola, aman, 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 aman. Çıktım
sen gelen yola aman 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 aman. Ben baktım o bakmadı, kalbime vurdu yara aman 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 aman. Sen ya, eşkime sadık ben ya. Senin arzuların eşkimle yanaram, eşkimle yanaram ya. Yar yar sen arzuların, senin arzuların eşkimle yanaram, eşkimle yanaram ya. Yar yar sen arzuların. Rəşad bəy, çox sağ olun, çox təşəkkür edirik, çox gözəl ifa oldu. Dedim majorla başlayaq da, biz musiqilər. Ağacan müəllim həm də tematikası laf yerinə düşdü. Ağacan müəllim, həm də gördüm sizi, deyərdim 50-60-cı illərə apardı. Bəli. O dövrlər ümumiyyətlə Ağacan müəllim, hansı musiqilərə qulaq asırdınız? Lirik mahnıları çox sevirdim, lirik mahnıları. Müasir lirik mahnıları. Ağacan müəllimin dediyindən belə aydın olur ki, yəni o illərin yəni hit mahnıları Qara Qarayev ifa elədi. Məsələn, Fikrət Əmirov, Cahangir Cahangirov, o nəsil, o musiqi, o mahnılarla böyüdü. Və çox həsəd aparıram mən hərdən Ağacan müəllim sizin çox o nəsilə. Çünki doğrudan da Azərbaycan mahnı janrının ələxsus, mahnı janrının intibah dövrüdür. Siz düşünün, 60-cı, 70-ci, 80-ci illər hətta necə gözəl, biri-birindən gözəl mahnılar yarandı. Ən gözəl nümunələri deyərdik ki, o illərə bəli təsadüf edir. Əslində əvvəllərində klasik musiqimiz bir sıçrayışla başladı. Üzeyir Hacıbəyevin klasikası. Sonra sonra tendensiyalar davam elədi. Cahangir Cahangirov da, Qara Qarayev da, Fikrət Əmirov da, Tofiq Quliyev da, Adil Bəbirov mən ilk çıxanda Ağacan müəllim, Adil Bəbirovun mahnıları ilə başlamışam. Çox əziz də onu mənə. Ələkbər Tağıyevin musiqiləri bütün Azərbaycanı, nəinki Azərbaycanda, hüdudlarından çox-çox kənarda çox sevilən bir mahnılar idi. Rəşad bəy, əslində siz gələnə qədər biz Ağacan müəllimdən onun maraqları, hobbiləri, sevdiyi işlər barəsində bəli. Bir ətraflı xeyli söhbət var, etdi. Bəli, məlumatım var. Diqqətinizi də çəkir rəsm əsərləri. Bunlar Ağacan müəllimin çəkdiyi rəsm əsərləridir. Nə gözəl, qışı mövzulara... xatırlıqdır. Bir canıma da üşütmə gəldi. Bax, o qara gördü, qarı gördü. Bu rəsim əsəri mənim də diqqətimi çəkdi. Ağacan müəllim, səhv eləmirəm, siz tənha ev adlandırmışsınız bu işinizi və burada tənhalıq insanın daxilinə, özünə qapanmayla yanaşı, həm də bir körpü görünür. Yəni, gələcəyə inan, yol, gələcəyə, yol açıb, gələcəyə yolu var. Bəli, arzular və təbiət təsvir olunub. Bəli, istərdim bu əsər barəsində məlumat verəsiniz. Cığır da gəlir. Yəni, bu tək qalmıyor. Tənhadır, amma ki, gediş-gəliş yeri var. Gedənlər də var, gələnlər də var. İşte,
Ağacan müəllim, digər tablonuzu da görürük. O da çox maraqlı bir mənzərə əks olunub. Ümumiyyətlə, Ağacan müəllim, hansı bölgələri daha çox təsvir edirsiniz? Çünki bayaq qeyd elədiniz uşaqlığınızla bağlı bir xatirəni ki, Bakıda dediniz, çox təbiət mənzərələri görə bilmirdim. Yəni o dağları, meşələri və ona görə də tez-tez dediniz ki, rayona Xaçmaza səfər edirdik. Xaçmaza gedmişəm, Yergüz kəndinə. Və meşəni, çayı, dağları, o Quba tərəfdəki dağlar var. Babada, qonaq kənd tərəfdə. Və o dağlar, elə mənim şəkillərimdə elə baxırsınız, dağlardır, çaydır, meşədir. İşin sirrini öyrənmək, ümumiyyətlə, rəssamlıq təhsili almaq barəsində düşündüyünüz vaxtlar olub, çünki siz uşaqlıqdan rəsim çəkirsiniz. Uşaqlıqdan məktəbdə də çəkirdim. Mən üstə deyim ki, rəssamlıq təhsili almaq məndə olmayıb. İdmançı olduğuma görə. Və uşaqlara idmanı öyrətmək istədiyimə görə mən idman akademiyasını qurtarmışam. Bir az əvvəl Ağacan müəllim dedi ki, lirik mahnılardan mən feyz alıram da onları dinləmək. Ona görə mən repertuara bir lirik musiqi əlavə edərim. Ağacan müəllim çox maraqlı bir mahnıdır. Fidan xanım Cəbilo yazıb həm sözün, həm musiqisini. Amma Azərbaycan türkçəsində deyil, Türkiyə türkçəsində yazıb. Nə olur, musiqinin dili yoxdur. Siz hansı idmanla məşğul olmuşsunuz? Hansı idmanlarla məşğul olmuşsunuz? Üzgüçülük. Nadən? Bir də karate. Çox, mən demirəm, çox bacarılı, bilikli adamdır ki,
Əgər üzvçülüyü seçibsə, bu artıq özünün nefs fizioloji sistemini möhkəmləndirib. Bilirsiniz, mən bu yaxında bir yazı yazmışdım, əsər demirəm. Deməli ki, o suda olarkən çəkisli vəziyyətində oluruq. Biz gecə də, gündüz də, yatanda da, duranda da, gəzəndə də ürəyimiz saniyədə bir dəfə, hələ bəlkə də biraz tez vurur. Ürəyinizi kömək eləyək ki, yorulmasın. Axı bu, biz 70 il, 80 il, 90 il, 100 il yaşayaq. Bu işləyir axı, işləyən budur, ürəkdir. Eksperiment elədim. O pol tərəziləri var, Napolyon birisi deyilir, deyilmə? Onu götürdüm, qoydum baseynə, boğaza qədər girdim suya. Belə yerdə çəkdim şəkilini, 83 kilo. 83-84 kilo. Götürdüm tərəzini qoydum, durdum tərəzidə, suda tərəzini sündürdüm. 16 kilo. Deməli, mən suda olarkən ayağım yerin cazibə qüvvəsinə o 16 kilogram qüvvə ilə təsir edir yerini. 16. Hə, indi baxın. Bu deməkdir ki, mənim bayaq ki 5 litrli qanım, çəkin bayaq 82 kilo idi, 80 kilo idi, oldu 16 kilo. Demək, mənim 80 olanda 5 kilolitri qanımın çəkisi, indi suda olur neçə ilə 1 litr. Ay qardaş, demək, sənin ürəyin biz suda olarkən dincəlir. Ona görə ki, 5 litri qanı itələmir beynə, aşağı, yuxarı, 1 litri qanı vurur. Biz əgər stair qaçısı kimi qaçırıqsa, biz həmin zaman ürək döyüntüləri ilə bizim qaçış şeyimiz eyni düşür. Yəni, nə düşür? Çəksizlik vəziyyəti yaranır. Bəs indi necə eləyək ki, biz ürək dincəsin? Bilsən, necə eləyək? Elə eləyək ki, ürək 5 litri qanı vurmasın. Qanımız çəksizlik vəziyyətində olsun, çəksiz olsun. Demə, bizim ağırlıq mərkəzimiz yuxarıda olanda, sonra aşağı düşərkən biz çəksiz vəziyyətində oluruq. Həmin təpə nöqtədə biz çəksiz vəziyyətində oluruq. Çünki gör, bilirsən, ayağımızdakı qüvvəni vururuq yerə ya. Ayağı yerə vurulan zərbə ilə yerin bizi itələmə qüvvəsi bərabər olur. Ağacan əm, sizin bu tədqiqatlarınızdan belə bir nəticə çıxardırıq ki, mütləq hərəkət, idman həyatımızda olmalıdır. Yəni, bu şəksiz buna əməl etmək lazımdır. Xüsusən düşünürəm ki, uşaq yaşlarından uşaqlarımızı buna alışdırsaq, zamanla da bu formalaşar və vərdiş halını alır. Və 60-ı keçənlər. Mən bir maraqlı faktı da həm sizin, həm tamaşaçılarımızın diqqətinə çatdırmaq istərdim ki, Ağacan müəllimin karyerasına baxanda çox maraqlı məqamlarla yadda qalır. Ağacan müəllim, siz 189 yarışda, döyüşdə iştirak eləmişsiniz. Mənə çox maraqlıdır. Ağacan müəllim, bu döyüşlər içərisində, bu yarışlar içərisində ən çox sizə təsir edən, hələ də unutmadığınız, hələ də xatırladıqlarınız hansılardır? Bilirsiniz, hər bir idmançı idmanla məşğul olanda deyilər, çempion olmur. Yox, çempion olmaq istəmir. Sonra, o sonrakidir. Birinci dəfə idmana gedir, peşəkar idmanla məşğul olur. İstəyir o vaxt, SSR vaxtında. SSR idman ustası olsun. SSR idman ustası olsun. Bunun üçün normativ vardır, yerinə yetirməlidir. Və bizim məqsədimiz o idi ki, elə bizimkilər də SSR xalq artisti istəyirdilər. Bu çox normal. Çünki bizim pik səviyyəsinə görə də. Həmin o dövrdə mən ki, buna arzuma nail oldum. 15-16 yaşından başlamışam idmandan, boksdan sonra. 20 yaşında, 4 ildən sonra mən buna nail oldum. Da maraqlı məqamlardan biri də həyatınızda deyərdim ki, sizin təhsil aldığınız, oxuduğunuz təhsil ocağına sonradan rəhbərlik etməyiniz olub. Siz Azərbaycan Dövlət Bədən Tərbiyəsi institutunu bitirdiniz. Daha sonra 28 il Ağacan müəllim həmin universitetə rəhbərlik edib. Ağacan müəllim, oradan ayrılmaq da hər halda çətin oldu sizə. Ümumiyyətlə, ayrılmaq çətindir. Adam örgəşir. Ayrılmaq özü çətindir. Fərqi yoxdur, hansı oblastda olur olsun. Bir dənə demişsiniz ki, mən idmançı kimi. Artıq beynəlxalq dərəcəli hakim oldum, bilirsiniz ki. Və nəinki, mən hansı ki, bizə şöhrət yaradır Azərbaycanımıza. Mən onu utanmıram deməyə. SSR boyda dövlətin hələ bir hakimi olimpiya oyunlarının baş hakimi olmayıb. Olmamışdı. Azərbaycanlı balası 2004-cü ildə olimpiya oyunlarının baş hakimi oldu. Hə,
Ağacan Əbiyev. Və hesab edirəm ki, bizim o vaxtda olimpiyada olimpiya idmançılarımız həm o 2004-də, 2008-də, 2012-də inkişaf edərək gəlib, o qədər inkişaf edirlər ki, mən hesab edirəm ki, idmançılarımızın olimpiya oyunlarındakı uğurları fantastikadır. Hamısı başa düşmürdülər ki, bu necə oldu? Bir, o vaxt biz elə 10 milyon deyirdik, elə 8 milyon idi. Bu 8 milyon əhalinin nümayəndələri gəlib olimpiya oyunlarından 17-ci yer tuturlar. 180 ölkənin içərisində 17-ci olmaq, elə 10 ölkənin içində 1-ci olmaq deməkdir. Çox necə böyük uğurdu bəli. Orada bizə də sual verirlər, necə oldu? Dedim, ona görə bizim Azərbaycanımızda, bizim ölkəmizdə, müstəqil Azərbaycan ölkəsində gənclərə bütün qapılar açıldı. İdmana, təhsilə və bizim idmançılarımızın, bax, onlara olan, yaradılan şərait, onlara göstərilən qayğı idmançılarımıza düz cavab verdilər ki, o bizə dövlət səviyyəsində, elə o vaxtda hələ Olimpiyamızın prezidenti, möhtərəm prezidenti İlham Əliyev idi bugündə. Mən hesab edirəm ki, idmançılarımıza göstərilən, bax, o hörmət, o qayğı özünü göstərdi. Azərbaycan idmançıları, Azərbaycan gəncləri həm idmana gedir, həm də idmanda güzel nəticələr göstərilir. Bax, bu cür xalq basılmazdır. Bu cür xalq həmişə qalib gəlib, gələcək, bundan sonra da gəlecek qalib. Ağacan müəllim, bəs müstəqillik qazandıqdan sonra Azərbaycan boksunda irəliləyiş atan, ümumiyyətlə Azərbaycan boksunun inkişafında xidmət göstərən hansı idmançıların adını qeyd edə bilərsiniz ki, bir deyərdim ki, sıçrayış oldu, bir yenilik oldu və boksu yenidən uşaqlara, gənclərə sevdirdi. Yəni, kimlərin adını çəkə bilərsiniz? Tək-tək adamların adını çəkmək düz olmaz. Hesab edirəm ki, bizim federasiyanın, idman boks federasiyasının apardığı işlər, federasiyanın prezidentinin apardığı işlər çox gözəl yerin tutub, və bizim idmanımızın inkişafı elə federasiyanın apardığı müsbət işlərin nəticəsidir. Ağacan müəllim, siz o diqqət və qayğını qeyd elədiniz. Əlbəttə ki, siz özünüz də o diqqət və qayğıdan kənarda qalmadınız. Çünki Ağacan müəllim, siz şərəf ordeni ilə, şöhrət ordeni ilə təltif olunmuşsunuz. Və həmin anlar kameralar qarşısında maraqlı məqamlarla da yadda qaldı. Doğrudan da yadda qalası adı. Çünki ulu öndərimizin gənclərə, insanlara olan qayğısı onlara belə deyim sənə, münasibəti, insanlara olan münasibəti, gənclərə olan münasibəti ancaq ulu öndərimiz. Düzdür, bu həmin yol davam edir idmançılarımıza, belə deyək, mədəniyyət xadimlərinə olan diqqət, qayğı davam edir, bugün də davam edir və yəqin ki, həmişə də davam edəcək, çünki onun ki, bizim inkişafımız buradan keçir, bundan biz inkişaf edirik. Biz olimpiya oyunlarından qayıtmışdıq Sidney'dən. Evet. Gözəl nəticəmiz vardı orada. İki qızıl, bir bürünc medalla. Bu kiçik bir ölkə deyil. Və orada bizə bir Olimpiya Komitəsinin prezidentinə orden verdilər. Hansı ölkə ki qızıl medal alırsa, o ölkənin deməli prezidentinə, ölkənin prezidentinə və bizdə həm də Olimpiya prezidenti idi. Evet. Demək o qızıl medalı orden kimi. O insanlar. Mən Olimpiya Komitəsinin baş katibi kimi onu mənə verdilər iclasda ki, bunu siz çatdırırsınız ölkə prezidentinə. Bizi ötərən prezidentimiz Heydər Əliyev bizi qəbul elədi, idmançılarımızla hamısını. Sonra mən orada iclasda gəldim ki, cənab prezident, bunu sizə Beynəlxalq Olimpiya Komitəsinin tapşırığı ilə mən bu ordeni sizə verirəm. Çünki bu ordeni ölkədə qızıl medal, bizə iki qızıl medal qazanmışdı. Olan ölkənin prezidentinə olimpiya medalı verilir. Belə-belə soruşdu. Ali, mən də boksçu oldum. Dedim, cənab prezident, özü də ordenlisindən. Aha, onda bir dur görüm. Bizim zarafatca belə bir ilk elədi. Mən sizə deyim ki, o əhval ruhiyyə, bizim idmançılarımızda olan əhval ruhiyyə, o şadlığına ki, ulu öndərimizi qarşıladı, hədiyyələr verdi idmançılarımıza. Mən hesab edirəm ki, belə ölkədə pis idmançı olmalı heç kimin ixtiyarı yoxdur. Ancaq yaxşı idmançı olmalıdır. Elə də oldu. Bizim bu gün də Azərbaycan idmanı, dünyada inkişafı
Azərbaycanda idmanın inkişafı və nəticələrimiz onu göstərir ki, bizdə dövlət qayğısı var. İdmana dövlət qayğısı var. Bu gün də Ulu Öndərin dövrü kimi bu gün də Mühtərəm Prezident İlham Əliyev idmançılarımız olan qayğını davam etdirir və idmançılarımız da öz cavablarını aldığı medallarla təsdiq edirlər. Ağacəm əm, sonda sizdən özüm üçün maraqlı olan bir məsələni, bir sualı soruşmaq istərdim. Çox uğurlu kariyeranız var, örnək idmançılarımızdansınız. Ağacəm əm, bu həyat yolunda qazandığınız uğurlarda qonşu qızın rolu nə qədər olub? qonşu qızın. Qonşu qız deyəndə, günkü mənim həyat yoldaşım. Doğrudan qonşu qız idi. 3-4 bizə verin onu. Hesab edirəm ki, biz hər birimiz kişilər artıq evləndi, ya evlənmək fikrindədirsə, birinci növbədə həmin qonşu qızın xoşuna gəlməlidir. Qonşu qız onu bəyənməlidir, onun işlərini bəyənməlidir, onun hərəkətini bəyənməlidir. Ondan sonra qonşu qızla sən 100 il yaşayacaqsın. Çox sağ olun, Ağacəm müəllim. Çox gözəl xatirələrinizi bugün verilişimizdə bölüşdünüz. Çox maraqlı məqamları deyərdim ki, işıqlandırdınız. Çox təşəkkür edirəm bugün verilişimizə gəldiniz. Bizlə həm söhbət oldunuz. Rəşad İlyasova çox təşəkkür edirik. Mən sizə minnətdaram, Könül xanım. Çox sağ olasınız. Sağ olun. Allah sizə can sağlığı versin. Bütün kollektivə, heyətə minnətdaram. Bax, belə insanları bir daha biz gənclərə, yəni gənc nəsillə, gənc idmançılara, gənc tamaşaçılara tanıtdırırsınız. Minnətdaram sizə, çox sağ olun. Və sonda bu qədər ki, Azərbaycanımızın uğurlarından danışdıq, Azərbaycan idmanından, Azərbaycan mədəniyyətindən, Ali Baş Komandanımızın Azərbaycan idmanına, birinci xanımın Azərbaycan mədəniyyətinə belə deyək, diqqətini, qayğısını biz danışdıqsa, mən istəyirəm ki, İrəli Gedir Millətimiz adlı bir mahnım var. Zəfər gününə həsr olmuşdu bu mahnı. Çox uğur gətirdi mənə də, yəni repertuarımda sevilən bir mahnılardan oldu. Ağacəm mənim, icazənizlə verişin sonunda İrəli Gedir Millətimiz oxuyum ki, həmişə var olaq, hər daima var olaq, gələcəyimiz var olsun. Həmişə var olaq, Rəşad İlyasovun da qeyd elədiyi kimi, həmişə öndə və irəli gedən olaq. Çox təşəkkür edirəm, hər ikinizə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, yenidən görüşmək ümidi ilə sağ olun.